Herkesten xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Azərbaycan, səni biqanələr dildən sala bilməz, bilsin səhiyon. Hüseyin eşkin ürəklərdən ala bilmə Kəfən puşe Vilayət zillət altında qala bilmə Səbr elə səbr